Milli Məclisin bugünkü plenar iclasında Nazirlər Kabinetinin 2024-cü ildəki hesabatı təqdim olunub. Bununla bağlı Baş nazir Əli Əsədov Milli Məclisdə bir sıra açıqlamalar verib. Mövzulardan təbii ki, biri də Ermənistana ölümcül silah və texnikanın verilməsinin qarşısının alınmasıdır. Nazirlər Kabinetinin 2024-cü ildəki fəaliyyəti ilə bağlı Milli Məclisdə keçirilən hesabatda bildirilib ki, Fransanın birbaşa təhriki ilə 2024-cü ildə Avropa İttifaqı tərəfindən bölücü xətlərin formalaşmasına hesablanmış fəaliyyətin həyata keçirilməsi səbəbindən qarşılıqlı münasibətlərdə gərginliklər xarakterizə olunub. Avropa İttifaqının Azərbaycana qarşı apardığı qarayağma kampaniyasının neytrallaşdırılması istiqamətində müvafiq işlər görülür. Avropa İttifaqının Ermənistana yardım göstərməsinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər həyata keçirilib. Ermənistanın Avropa İttifaqının xətti ilə hərbiləşdirilməsinin regiona sülh və sabitlik üçün fəsadları Ermənistan-Azərbaycan normallaşma prosesinə mənfi təsiri barədə tərəfdaşlığın məlumatlandırılması istiqamətində fəaliyyət davam etdirilib deyə məlumatda qeyd olunub. 2024-cü ildə əhalinin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə dövlət büdcəsi xərclərinin 39% və ya 14,6 milyard manatı sosial yönlü xərclərin maliyyələşdirilməsinə yönəldilib. Bunu Baş nazir Əli Əsədov Nazirlər Kabinetinin 2024-cü il üzrə hesabatını təqdim edərkən dedi. 2024-cü ildə orta pensiya məbləği 12%, yaşa görə pensiya 11,3% artmış, yaşayış minimumu ölkə üzrə 270 manat müəyyən edilmişdir. Bir ailəyə düşən sosial yardımın orta aylıq məbləği 475 manat olmuşdur. Cənab Prezidentin davamlı islahatları çərçivəsində sosial məsələlərin həllinə daim diqqət göstərilir. Yanvarın 1-dən sosial sahədə növbəti artımlarla bağlı qərarlar qəbul olunmuşdur. Baş nazirin sözlərinə görə ümumiyyətlə son bir neçə il ərzində 4 sosial paket həyata keçirilib və bu məqsədlər üçün 7 milyard manatdan çox vəsait xərclənib.